Yalnız da dünyada baş veren mədəni hadisələrə nəzər salaq, Amerika Birləşmiş Ştatlarında təqdim olunan Beynəlxalq Televiziya Mükafatı Emmy növbəti dəfə qaliblərini tapdı. Bu mükafat Oscar'ın, Grammy və Tony mükafatının televiziya ekvivalenti hesab olunur. Emmy mükafatları Amerika televiziya sənayesinin müxtəlif sektorlarına təmsil edir və mükafatlandırma mərasimləri hər il müxtəlif aylarda fərqli sahələrdə keçirilir. 1949-cu ildən təşkil olunan mərasim bu dəfə Hollywood'un aktyorlarının və yazıçılarının tətilləri səbəbilə sentyabrda təxirə salınmışdı. Yanvarın 15-də isə 75-ci Emmy mükafatlarının qalibləri nəhayət ki müəyyənləşdi. Miras, Ayı və Didişmə filmləri mərasimdə ən çox uğur qazanan ekran işləri oldu. Anthony Anderson'ın aparıcılığı ilə keçirilən mükafatlandırma mərasimi Los Angeles'daki Peacock teatrında baş tutdu. Ənənəvi olaraq təqdim edilən Beynəlxalq Televiziya Mükafatı Emmy'nin növbəti qalibləri müəyyən edilib. Hər il olduğu kimi bu ildə gümüş xal üzərində müxtəlif dünya ulduzlarını görmək mümkün olub. Məxsusi libaslar, elegant kostyumlar, qeyri-adi aksesuarlar xalı keçidini yadda qalan edib. Mükafatlar uğrunda mübarizə isə yenə də gərgin keçib. 4-cü və sonuncu mövsümü ilə ekranlara gələn Miras filmi ən yaxşı dram serialı adına layiq görülüb. Ekran işi Sara Snook'a dram janrında ən yaxşı aktrisa, Kieran Culkin'e isə ən yaxşı kişi rolu mükafatını qazandırıb. Bundan başqa Matthew McFadden ən yaxşı ikinci plan aktyoru, Jesse Armstrong isə ən yaxşı rejissor mükafatına layiq gördü. Beləliklə, Miras filmi ümumilikdə 6 nominasiya üzrə Emmy qazanıb. İstedadlı bir aşbazın mübahisəli ailəsi və restoranından bəhs edən Ayı ən yaxşı komediya serialı seçilib. Ekran işində çıxış edən Jeremy Allen White komediya janrında ən yaxşı aktyor, Ayo Edebiri ən yaxşı ikinci plan aktrisası, Ebon Mos Baxrıq isə ən yaxşı ikinci plan aktyoru seçilib. Qeyd edək ki, aktyorların hər biri Emmy mükafatına ilk dəfə namizəd olublar. Quinta Brunson? Rejissoru Sul Lun Jin olan Didişmə filmində Quinta Brunson, Steven Yeun və Ali Wong 75-ci Emmy mükafatlarında tarixi qələbələr qazanıblar. Brunson yaratdığı obraza görə komediya janrında ən yaxşı aktrisa nominasiyasında qalib gələrək 40 il sonra bu mükafatı qazanan ilk qara dərili qadın olur. Yeun və Wong isə öz kateqoriyalarında qalib gələn ilk Asiya Amerikalıları kimi tarixə düşüblər. Mükafatlandırma mərasiminin digər diqqətə layiq məqamı isə Elton John'un 3 saatlik konsertdən ibarət sənədli filmi olub. Elton John birbaşa Dodger stadionundan Əlvida adlı ekran işinin bu qələbəsi sənətçiyə Emmy, Grammy, Oscar və Tony mükafatlarını qazanmış eksklüziv ifaçılar klubuna qoşulmağa imkan verib. Lakin Sir Elton diz əməliyyatı keçirdiyinə görə mükafatlandırma mərasimində iştirak edə bilməyib.